Şərət şüşəsindən, şərət şüşəsindən kirmiş. Çox gəlsin özü. Kirmiş bu şərət şüşəsindən, görmürsən qabağından getmir. Eləmə, cavan uşaqlar, cəhənnəm olsun o yana. Ya, yani yaxşı eləyir. Yaxşı eləyir. Yaxşı eləyir elə. Yaxşı eləyir. Seç on kamerayı. Seç on kamerayı. Seç on sonra... Dayan oğlum bir dakika. Dayan. Tek düzgün sistem onu. Özür dilerim ben bulmam. Şərət şüşəsindən kirmiş. Çox gəlsin özü. Kirmiş bu şərət şüşəsindən, görmürsən qabağından getmir. Eləmə, cavan uşaqlar, cəhənnəm olsun o yana. Yəni yaxşı eləyir. Yaxşı eləyir. Yaxşı eləyir elə. Yaxşı eləyir. Seç on kamerayı. Seç on kamerayı. Seç on sonra... Dayan oğlum bir dakika. Dayan. Tek düzgün sistem onu. Özür dilerim ben bulmam için lütfen abone olunuz. Abone olduğunuz takdirde yeni yayınlanacak olan sizler için hazırlanmış bilgi edindirici ve eğlenceli videoları ilk siz izleyebilirsiniz. Ayrıca Facebook ve diğer sosyal medya hesaplarında paylaşarak popülerliğinizi arttırabilirsiniz. Abone olun.